Abşeron rayon Məhəmmədi qəsəbəsində 4 sot torpaq sahəsində kubcalı 3 otaqlı həyət evi satılır. Sənəd qeyd etdiyim kimi kubcadır, ətrafı yaşayışdır. Evin arxa sahəsi bağ sahəsidir. Kommunal və kombi xətləri çəkilib və qarşısında da maşın saxlamağa yeri də var və arxa hissə qaranlıq olduğu üçün ora keçmirəm. Ev 4 sotdan inşa olunub, qiyməti 88 min manat. Real alıcıya endirim mümkündür. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsi. Dəhliz. Sağda mətbəx. Bir otaq. Hamam və sanitar qovşağı. İkinci və üçüncü otaq. Evin qiyməti 88 min manat, sənəd kubcadır. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir.